Beynəlxalq Avrasiya Mətbuat Fondu ilə Əl-Cəzirə Media Şəbəkəsi arasında əməkdaşlıq memorandumu imzalanıb. Əl-Cəzirə Media Şəbəkəsinin rəhbərliyi tərəfindən təsdiqlənən əməkdaşlıq müqaviləsini rəsmi nümayəndə Sami Əlhacla Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Umud Mirzəyev imzalayıb. Tədbirdə bildirilib ki, sənəd hər iki təşkilat arasında 10 ilə yaxındır davam edən sıx əlaqələri rəsmiləşdirib. Bu əməkdaşlıq həmçinin Beynəlxalq Avrasiya Mətbuat Fondu vasitəsilə Əl-Cəzirəni bütün Azərbaycan mediası üçün əlçatan edəcək. Müqaviləyə əsasən Azərbaycan jurnalistlərinin Əl-Cəzirədə təcrübə keçmək imkanları, müxtəlif beynəlxalq tədbirlərdə birgə iştirak və jurnalist mübadiləsi proqramlarının icrası reallaşacaq. Qeyd edilib ki, əvvəllər Əl-Cəzirə Media Şəbəkəsinin peşəkar təlimçiləri tərəfindən Azərbaycan jurnalistləri üçün keçirilən iki böyük peşəkarlıq və təhlükəsizlik təlimlərinin davamı olaraq yenidən silsilə təlimlərinin keçirilməsi nəzərdə tutulub.